Remember my baby. İslam, təşəkkür edirik fəansa görə, çox sağ olun. Siz sağ olun. Mahnıda sözlər həm rus, həm ingilis, həm də Azərbaycan dilində idi. Bəli, hər bir auditoriya üçün mahnını yazmışam. Yəni, özünüz yazmışsınız bunu? Bəli, bəli. Mahnının melodiyası, aranjmanı mənə aiddir. Mahnının sözlərini isə, belə deyək, Ukraynada bir şair var, o mənə yazıb sözlərini. Tərzini dəyişə bilən ifaçılardansınız. Niyə? Çünki klassik ifalarınızı da görmüşük, yəni müxtəlif janralara müraciət edən ifaçılardansınız. Bəli, həm lounge, həm jazz, həm pop mahnılar, həm indi belə deyək, R&B-yə başımı qatmışam. Bəs əsas xətt hansıdır, əsas? Əsas mənə yaxın olan deep house-dır, əlbəttə pop deep house-dır. Bugün həmçinin avtomobillərdən danışırıq. İslamın avtomobillərə marağı necədir? Belə deyək, açığı deyək, avtomobillərdən xoşum gəlmir. Çünki o insanda olan əsəbi aparırlar. Deməli, sürüb hansısa problemlərlə üzləşmişsiniz deyə sürmürsünüz? Mən səbir olmayan bir insanım deyə avtomobil sürməyə məndə alınmır. Belə deyək, fikrimdə var, əgər gələcəkdə avtomobilim olsa, onun üçün Sürücü olsun. Sürücüsü olan şəxslərdən olacaqsınız, təbii ki. İslam, yaradıcılığınızda nə yeniliklər olacaq? İnşallah, belə deyək, gələn həftə 2 dənə mahnım dalbadal çıxacaq. 4-cü balaca bir EP kimi albüm buraxacam. Gələn həftə onu görəcəksiniz, eşidəcəksiniz radiolarda. İslam, təşəkkür edirik sizə. Hər zaman sakit, səbirli, təmkinli olmağa arzulayırıq. Ümidvarıq ki, avtomobillər sizin əsəb sisteminizi də pozmayacaq. Təşəkkür edirik gəldiniz. Siz sağ olun, inşallah. Çox sağ olun, görüşmək ümidilə. Gənclər, sizlə sağollaşırıq. Bugün avtomobillərdən danışdıq. Avtomövzusu ətrafında müzakirələrimiz oldu. Siz də çalışın ki, avtomobilləri düzgün şəkildə idarə edəsiniz. Sürəti sevin, amma sürətli sürməyin. Bugünlük bu qədər, dostlar. Sizlə növbəti yayımızda görüşmək ümidi ilə. Hələlik!